Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fevralın 22-si saat 18 radələrində İsmaillı rayonunun Xanacah kəndi ərazisində Maz markalı yük avtomobili ilə Assamant markalı minik avtomobili toqquşub. Bu barədə Oxu24.com-a Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəkir Regional qrupundan bildirilib. Hadisə nəticəsində minik avtomobilindəki sərnişin 34 yaşlı Nigar Bayramova aldığı xəsarətlərdən vəfat edib. Araşdırma aparılır. Allah rəhmət eləsin.